ziyad kişi, sende bütün eminlik var mı içinde, yoksa bir tereddüdün var? Ha? Mikrofonu oradan. Ha? De görüm başına dönüm senin. De görüm Hey re. zarbalı, tereddüt yok. Tereddüt kaldı dünende. Bugün biri. Dünen söhbət elədiniz mi? Bəli. Danışdınız mı? Bəli. Bugün analizlere göndermişik. Yok, analiz eləmiyibdilər. Gedibdi. Kağız veribdiler, derman veribdiler. Deyib, baba bu dermanları Onları kabul elə. Onları kabul edəcək sonra analize Sabah gelersen. Ha, sabah olacak hamısı. Ha. Hamısı sabah olacak. İndi birden işte şayetdir. Ha. Deyir şer deməsən xeyir gəlməz, sənin ha. başına dönür. Nə bulutlar var sənin başının üstünde fırlanır da belə. Fırırsan. Ciddi bir şey olsa, ha. sən yenə də mi geri çəkiləcəksin? Xeyr, daha qutardım. Yok. Ha? Yok, yok, yok. Məzura xanım nə söylüyor? Mən ona etibar eləmərəm. Hanım. Çünki bu oturubdur benim yanımda. Canım oturubdur, yok, qutardı da. Canım, olar. Oranı bir kamera çeksin de. Aha. Bir söz demek istiyorum. Ziyad kişi hakkında. Olar. Ben ne bileyim. Anar kimdi bizde? Aha. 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 Ne bilirik ki ona deyibdi ki danış. Aha. Onu biz danışarıq, o problem deyil. Hə, Mənzurə xanım, nə söylürdünüz? Dediniz ki, etibar eləmərəm şeyə. Hə, gah nala vurur, gah muxa vurur. Birdən yazdığın sabah bir problemi çıxsa, demək yenə Fatimə qalacaq ikinci planda da, mənə belə gəlir. İndi cavab ver Mənzurəyə. Hə. Mənim yerimdə... Deyərlər ki... Hanım, mənim yerimdə siz olsaydık, nə cürə halin... Nə cürə cavab? Yo, yo, yo. Deyərlər ki, mənim səni gözüm tutub. Sənin hər bir halin mənə xoşdur. Sənə əziyyətini də çəkərəm. Mənzurə xanım, reallıqdan da uşaq. Vallahi mən şəxsən elə insanam. Qulaq as, sizə bir cavab verim, deməm. Bacım, hər kəs özü ilə ölçür. Ola bilər ki, Könül xanım deyir ki, xəstədir kişiyi neynirəm, çıxsın, geçsin. Amma mən o məsələn deyirəm. Bacım, bu mənim. Məsələn deyir. Günəvərin lafı rəhəcə oldu. Evimi dağıtdı. Sağ ol. Evimi dağıtdı. De. Ziyad Bey, imtina edənə niyə onu qınıyırıq ki? Kişiyə xas olan bir hərəkət elədi, mən ona nəzər yetirdim. Xanım Ziyada kişiyə əl uzadanda, Ziyad dayı uzadan əlini kəsmədi. Mən orada bildim ki, Ziyad dayı sözün üstündə durdu. Yox, elədir, sən də onu əlini kəsdim. Maması deyir, hamısını baxır. Bu işdir, bu məsələ. Məsələ odur ki, bunlar bir-birləri ilə bir neçə gün oturub söhbət eləməlidirlər. Görək, bunların fikirləri uyğundur ya yox. Mənzurə xanım, dağıtmayın da ailələrini. Qoyun. Mən fikrimi deyirəm. Əslində ailə o zaman dağılır ki, sən ona başı soyuq yanaşırsan. Əslində ailə onda dağılır. Mən Mənzurə xanımın sözünü çox böyük dəyərdim. Ziyad bəyin talib çıxdığı qadın, əgər ailə qursaydılar, bəli, onların ailəsi dağılacaqdı. Çünki o qadınla bu bəy bir-birinə uyğun insanlar deyildi. Axı siz nə bilirsiniz ki, bu ondan uyğundur? Biz axı bir danışmayıblar, biz eşitməmişik ki, nə xoşlarına gəlir. O belə körkürün hərəkətmək olur. Mən bilmirəm, belə körkürün, ay əlimdən tutdum, gəl bura sən mən, onda min adamın əlini Bir dəqiqə, qoy mən fikrimi tamamlayım. Bunlar bir-birinə hələ ünsiyyətlərini qurmalıdırlar. Bunlar o şey biri söz deyəndə o bilməlidir ki, ondan sonra o nə deməlidir. Məncə belə olur. O zaman gəlin bir sınaq aparaq. O zaman gəlin, yox, reklamlara bağlanırıq. O zaman gəlin bir sınaq aparaq. Yox, çıxmaz. Əyləşdirək burada bir sınaq aparaq. Bəli, düz. Ekspert kimi rəylərinizi, suallarınızı verin, araşdırın. Gəlin zəhmət olmasa. Mən istəyirəm ki, indi nə sualınız var, döşün gəlsin. Bu da meydan. Dəqiqliklə, həkim barəsində cavab verəcəm qadına. Məni, Mənzurə xanım, sizə. Alap yaxşı, alap. Gözəl. Verdiyin, bayaq verdiyin sualar. Hələ sual verən hələ anasını. Yox, deyir ki, elə suallar versin ki, dəqiqliklə cavab verəcəm ona. Yox, mən dəqiqliklə niyə deyirəm? Mən sadəcə demək istəyirəm ki, bir-birinizi tanıyın. Yox, xəstəlik. Kör körana zar demişkən, dünən evdə deyir, apar mənə kəbin sağ olun. Bəs biz nə deyirik? Biz də deyirik tanısınlar, siz deyirsiniz, yox, ondan atqaz elədi. Bəli.
Birinci dəfə. Birinci atla dedi. Yox dedi, dayı yox dedi. Niyə yox dedi? Səbəb nə idi? Niyə yox dedi? Xəstə idi ona görə. Sən düz adam deyilsən. O xəstə idisə də sən onu boynuna götürməli idin. Əgər xoşuna gəlirdisə. Bir dəqiqə, bir dəqiqə, bacım. Biz gündə yaxşı gündəmişə yandı. Sualı verdin, qulaq, cavabını vermə bacım. Ailə deyirlər. Bu namizəddirlər. Ailə qurmağa namizəddirlər. İndi də yox deyirsə, deməli o qadın ailə qurmağa bilməyirsə olsa, onda dayı da bilir. 8000 manat borcu var. Mən sözümü qəribçiliyə salma. Onu mən aparana sonra o olmalıdır. Mən demək istəyirəm ki, Fatimə xanım, burada bütün xanımlar gözəldir, yəni qəşəngdir. Amma Fatimə xanım, həm bu biraz baş örtüləndə insan ona biraz... belə baxırsan ki, bu nəsə tərbiyə qıraqdan görsənir də. Biri var sana baxan, biri var baş örtülür. Bəli, dəqiqliyilə onu mən seçə bilmirəm. Bəli, qulaq az. Ona görə demək istəyirəm ki, xanım xəstə oldu. Sən getdin özündən. Sən özündən getdin, bir dəqiqə. Sən özündən getdin, niyə? Bir gözləyərdin, görək, Zahar müəllim nə deyir, bu neynəmək istəyir xəstəliklə. Necə mücadilə edirlər, nə qayırlar, nə... Sən o saat dedin ki, bu xəstədir, mənə ağzım deyil. Qadın özü deyib də mənim ağzımdan qan gəlir. Nə olsun ki? Nətər nə olsun? Ağzından qan gəlin qarı ağca xəstəsidir, bərəmdir. Hansısa xəstəliyiniz var, demirsiniz. Onlar bir də sual verim, məlim. Getdi həkim, həkim buna... Ailə qurmağa cəzə vermədi, mən nə eləməliyəm? Ay, nə düşünürsünüz bu Ziyad dayının üstünə? Mən başa düşə bilmirəm. Sabah heç kim suğurtalanmayıb həyatından. Sabah sənin də başıma nəsə işə gəlir, mənim də başıma bir iş gələ bilər. Heç kim, ona görə deyirəm ki, dərd verib Allah qurban olduğu dərman da verir. Mənim evimdə onun başına nə iş gəlsə, ona mən cavab deyəm. Mənim evimdə də, evimdə yoldaşı olandan sonra. Mənim evimdə. Bunlar namizəddir. Bəs namizəddir, desin görə nə olur? Nə olur, sonra desin yoxda. Yox, indi mən sizə bir şey deyim. Dayım, yaş o söhbət onda deyil ki, siz bu yaştasınız. Adicən gedirsən 20-25 yaşında bir qızın qapısına, gələn adamın bir nəsli kökü araşdırılır, indi sonra qız verilir də. İndi bu da bir danışılmalıdır, araşdırılmalıdır sonra. Hələ kəbinə gedəndə də həkimdən çıxmalıdırlar bunlar. Həkim elə sən həkimdən çıxanda sən elə xəstəliyin çıxa bilər. Mənzura xanım, özün bədbəxt eləməlidir. Bu insanın ömrünə az qalıb, sən niyə bədbəxt eləməlidir? İndi ola bilər ki, dayıda nəsə problem olar. Onun ailəsi deyil hələ. Hələ burada tanış olduqları. Onun ailəsi nə vaxt olacaq? Evində olacaq, onun xəstəliyi deyil. Mən də onu deyirəm də, yox dedi. Özü çözəcək. Məllim, adı nədir onun? İlqar. İlqar məllim, buna yox dedi. Mən ona görə deyirəm ki, birincidən deməzdi yox. Bir hövsələli olsun, bir görsün ortaya nə çıxır. Mənsura xanım, ortada yalan var idi. Ona görə mən... Hayır, mən sizdən də razılaşmam. Mənsura xanım demək istəyir ki, əgər mənim xəstəliyimi bilib, əvvəldən mənə yox dedirsə, mən sənə bir ömür boyu güvənə bilib yaşaya bilmərəm sənə. Qadın onu demək istəyir. Çıx, mənə yox demirsən, çıx ged. Niyə mənə təzdəndən gəlirsən? Yalan mı var idi ortadan? Mən yaxşı baxmıram. Mənim fikrim demirsiniz mənim. Ortada yalan var idi. Xeyr. Xeyr, bunların çəkiliş qrupu, ATV-nin çəkiliş qrupu evinə getmişdi, oradan talib çıxmışdı. Ortada, üzr istəyirəm, deyə bilərdi ki, Tərənə xanım, vəziyyət budur. Mən ailə qururam, mənim vəziyyətim budur. Oğlum, Ziyad bəylə, buna gücün qiymat verməli, ortada yalan vardı. Ziyad müəllim də ona görə bundan imtina edir, xəstəliyə üzrə çıxdı. Yəni ki, Fatimə xanım niyə başından deməyib ki, məndə bu problem var? Xeyr, nə olsun ki, bəlkə yoxlayır onu. O insanı yoxlayır ki, görüm, bəli, Fatimə xanım, demirəm heç. Kim yoxlayır? Fatimə xanım. Xeyr, Fatimə xanım, bağışla, Mənzura xanım. Fatimə xanım talib çıxmışdı Ziyad bəyə. Və burada çəkiliş getdi. Çəkiliş getdi. O əmələ gəlmir, yoxlamaq nə? Yo, yo, yo. Bəs ondan sonra niyə yoxlayır? Yətər olur, mələ qapısından içəri girmir. Vastanasında deyir, ona yətər mi? Kim kimə talib çıxdı elə? Hadi Ziyad müəllim onu deyirəm. Bir saniyə, görə nədir? Davud müəllim, özünüzü yormayın, onsuz da biz bir yerdə olacaq. Təşəkkür edirəm. Oldu, çatdı sizə nəsə. Fatimə xanım demək istəyir ki, yəni işimiz olmasın. O desə də bizim onunla işimiz olacaq. Elə hamı çıxı xanımın üstünə. Yəni, çünki o hələliyi Zahar bəyin. Xanım xanıma sözünü deyə bilər. Zahar'ın əlindədir. Çünki müalicəsi var. Hələliyi harada geçsəz. Desən Ziyad mənimdir. Başa düşmədim, yoldaşına deyir, ölkən nə qədər uzun olsun. Anaqdan geçəcək.
Ona görə hələ Fatimə xanım, siz Zahar müəllimin əlindəsiniz. Çünki Zahar müəllim sizi müalicə eləməlidir. Qurban olum sənə. Çoxdur. Sən? Mənzurə xanım, hələ biz qan analizindən nə çıxdığını bilmirik. Ona görə deyirəm də. Məsələn, danışmır heç. Məsələn, Ziyadı tanıyırıq azdan çoxdan da. Xasiyyətinə bələdik. Amma Fatiməni tam dərindən xarakterini bilə bilmirik ki, o necə. Kim olmusan, nəçə olmusan. Mənzurə xanım, bir icazə verin. Sən həyatındakı bütün həqiqətləri danışmısan mı? Gəlin belə eləyək. Gəlin, studiyada oturan hər kəs, bax, evliliyə gələn hər kəs etiraf eləsin. Dürüst olsun. Həyatında nə olubsa hamısını etiraf eləsin. İkisi də indi gəldi o mənim fikrimə və indi deyirəm. Düz. Qoy, hər ikisi etiraf eləsin. Bəli. O da etiraf eləsin. Ailə həyatını, nəyini, nəyini, nəyi olub, nəyi olmayıbdır. Buyur, Ayda, buyur. Zahar Fatma xanımın evladı var. Yox. Hamıya, hamını salamlayıram. Mənim sözüm bu müzakirə ilə bağlıdır. Davud müəllim deyir ki, onların evində çəkiliş olub, nəminə, heç nə deməyib. Axı, Fatıma xanım özü etiraf elədi, dünən də dedi ki, mən verilişin axırında orada söhbət eləyəndə deyib. Fatıma, bir dəqiqə də söz deyirəm. Əslində istəsə deməyə də bilərdim. Ay, sağ olun, deyib amma. Amma dedi, deməyə də bilərdim. Ailə quran adam qarşılıqlı ikisi də bir-birinə hər şeyi açıb deməlidir. Mən həmişə belə fikirəşim. Ayidə, əslində Fatimə Ziyad kişiyə proqramdan sonra dünənki gündən əvvəl, ya dünən yox, sırağa gün proqram qutaranda Ziyad kişiyə bütün problemlərini danışıb, proqramdan kənar. Və səhərsi günü Ziyad kişinin gəlib etiraz eləməyi mənə qəribə gəldi ki, dünən axşamdan sən bunu bilirsən. Bilirsiniz necədir? Mən elə fikirləşirəm, dünən gedişatdan mən baxdım, buradaydım da özümdə. Orada qarşılıqlıq oldu. Ziyad dayınında beyni qarışdı bir az mələ gəl. Mən öz fikrimdə, indi bilməyəm, hər an öz fikri var. Ekspertlərində, tamaşaçılarında, bu iştirakçılarında. Mən elə fikirləşirəm ki, onun da beynində bir az qarışıqlıq oldu, ona görə addım attı. Gəlin etiraf eləyək. Amma mən çox sevinirəm ki, onlar axırda yenə bir başlıqda. İlk olaraq Ziyad kişidən soruşuram. Neçə dəfə evlilik həyatınız olub? Üç dəfə, bu üçüncüdür. Ha, qulaq asla, xanımla. Səbəbini gətirir də xanım, səbəbini gətirir. Bir dəqiqə səbr elə. İnsandır da, həyatı gətirmir. Amma Ziyad kişi buna... Yox, niyə ön yargılısınız bu qədər? Qoy düşsün, bəli. Düz, düz. Sonra nə cavab verirsin məndənə sonra? Birinci aləmdə. Aha. Almışam gözəl xanım xatın qız olubdur. 7 il ailəli olmuşuq. Uşağımız olmayıb. Sovetin dövründə 2 dəfə Moskvaya aparıb gətmişəm. Xanım, 7 ildən sonra ayrılmışıq. Davam edirik, Ziyad kişi. Bəli. Üçüncü evliliyiniz olacaq bu evlilik. Deməli, birinci xanımınızla evli olmuşsunuz 7 il, övlad olmadığına görə ayrılmışsınız. 2 dəfə Moskva yaparmışam Sovetin dövründə, xanım. Həkimə, orada həkim imanlə özünə demişdi, ay qızım, sənin uşağın olasıdır. Aydındır. Sonra ayrıldınız. Bəli, sonra... İkinci xanımınızdan da üç oğlunuz oldu. Üç evladım var. O da dünyasını değişti. O da dünyasını değişti. Aydın. Deməli, ayrıldığınız xanımınız, rəhmətə gedən xanımınızdan öncəki xanımınız idi. Bəli, bəli, bəli. Aydındır. Xanıma şiddət göstərmisən mi? Xeyr. Heç vaxt. Heç vaxt. Necə cəzalandırmısan? Necə cəzalandırmısan? Biz şiddətə qarşıyıq, mən sadəcə olaraq bilmək. Etirafdır ya, Ziyad kişi. Burada dürüst olmaq lazımdır. Dürüst olaq. Bura birdən aparat da gətirib qoşacaq. Kim yalan desə burada qoşacaq. Dit-dit-dit-dit siqnal çalacaqdır. Olsun da hər şey yaxşı. Sağır məlim, mənim yoldaşım ilə bir adam olub ki, yollayıb, ya telefon verərəm, danışarsın qonşularla. Mənim yoldaşımın səsini elə bir nəfər eşitməyib. O qadını görəndə onlar ayaq üstə dik durubdular. Mənim yoldaşım elə bir qadın olur. Elə bir qadına da mən nə şiddət göstərə bilərəm. Anla gələndə mənə hiss eləyirdi ki, nə cürə qarşılamaq lazımdır. Övlatlarınla aranda küsü olub. Yətər? Övlatlarınla aranda küsülülük olub. Xeyr. Heç vaxt. Heç vaxt. Bunun nə yaşlar var ki, mən bunlarla küsülü olam. Övladının hər hansı birinə evlənməyə ilə bağlı mani olmuşsan? Bəli. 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 Niyə? Hə? Niyə? Mən işə düzəltmişdim onu. Bakı şəhəri, Sabınçıranı da polisə qoymuşdum.
Nigahdan kənar nəvən var? Xeyr, xeyr, xeyr. Xeyr. Çoğulun var, bu da bu. Üçü də göz qabağında. Nə, hansı nə ola bilər? Evliliyə icazə vermədiniz oğlunuza? Hə, amma sonra qayıtdım evləndirdim. Sonra evləndirdim. Yox. Yox, yox. Ümumiyyətcə qabağa bunu saldım. Ortancıl oğlumu saldım. O xanımla evliliyinə niyə icazə vermədin? Yox, o xanım istəmirdi. Prosto mən bunu qabağa saldım, toyn elədim. Sonra işdən çıxdığına görə mənim acığım tutmuş. Mən bunu demirəm. Cəzalandırıb. Böyük oğlumu. Anarı deyirəm. Hə? Anarı deyirəm. Anar subaydır. Anar subaydır, anar evlənməyib. Qoymamısınız onu evlənməyib? Yox, yox, heç özü evlənmək istəmiyib. Səhiyyə olub anarı? Xeyr, xeyr. Yox, xeyr. Cavid, dəqiq. Ata düz deyir. Bəli, düzdür. Anar qardaşınızdır. Özü 77-də şofir işləyir. Ona görə... Marşrut da burada, Yasamal da. 77-də avtobus şofir işləyir. Anarın heç bir evladı falan yoxdur. Bilmirəm. Xeyr. Bilmərəm, zaks toy eləməmişəm, zaks kəsilməyib. Mən, o cavan oğlan mən də rayonda yaşayıram. Burada mən nə bilim, anar nə ola bilər, mən yox bilirəm. Bütün həqiqətləri deyirsiniz. Bəli. Biz bildiyimizi deyirik. Amma bilmədiyiniz... Bildiyiniz bilmədikləriniz də var da. Yox, onu mən yalanla nə danışım. Allah göydən baxır. Deyəsən, Zahar bilir. Bilsin də. Yox, bunun Ziyad kişinin ailəsinə heç bir əlaqəsi yoxdur. Bu xanımı səmimi qəlbdən, tam ürəklə istəyirsən? Bəli. Bəli. Mənim bura qədər suallarım sənə bitdi, amma verəcəyim suallar olacaqdır. Olsun. Fatimə, mikrofonu götürün. Fatimə. Bənizam. Bir sual verəcəm, reklama keçəcəyik və yaxşı-yaxşı düşün. Reklamdan sonra bu cavabı mənə verəcəksən. Yaxşı. Neçə nigahın olub? Və mən istəyirəm ki, Fatimə mənim sualıma cavab versin. Neçə dəfə nigahınız olub? Bir dəfə. Fatimə, siz ibadət eləyirsiniz? Bəli. Fatimə, yalan danışmaq olmaz. Bilirəm. Mən özünü Allahımı çox istəyirəm. İxlas surəsini deyə bilərsiniz mənə. Siz ibadət eləyirsiniz. Yox, mənim... Mən ümumiyyətlə, heç kim məni qınamasın bu suallarıma görə. Mən... Bağlanmağın, bürünməyin, örtünün qətiyyən əleyhinə deyirəm. Hər kəs azaddır, dini seçimində, hər şeyində azaddır. Sadəcə olaraq mən həqiqəti bilmək istəyirəm. Mən yalan danışmağın əleyhinəyəm. Mən sadəcə olaraq haqqınızda gələn məlumatların doğru və ya yalan olduğunu araşdırmağa çalışıram burada. Mən... Yalan dedektoru deyiləm burada. Mən sadəcə olaraq gələn fikirləri dəqiqləşdirmək istəyirəm ki, görüm, əmin olum ki, görüm, haqqınızda deyilən şeylər doğrudur mu, yoxsa yox? Bir daha soruşuram sizdən sualıma. İbadət edirsiniz mi? Meçidə gedirəm. Aşırda yol çıxıram. Piyada gedirəm özü də. Allah köməyiniz olsun. Bəli. Dualarınızı edirsiniz. Namaz görürsünüz, Fatimə xanım. Qılırdım, daha indi qılmırsınız. Hə, indi qılmırsınız. Hələ düzünü deyin, nə? Yəni, hər şeyi bilək. Qılırsınız, qılmırsınız, yenə sizin və Allahla sizin aranızda olan rabitədir. Biz buna qarışmırıq. Amma mən həqiqətləri bilmək istəyirəm ki, kənardan başqa cürə təəssürat yaratmayaq insanı. Hanım, neçə müddət? 12. 12, 4, arada heç açmadır. Məşət ziyarətində dolmuş. Aydındır. Allah köməyiniz olsun. Allah köməyiniz olsun. Yenə deyirəm, seçim sizinkidir.
bunu ört edə bilərsiniz, aç edə bilərsiniz, öz istəyinizdir, öz seçiminizdir, bir şey demirik. Mən sadəcə ora həqiqətləri bilmək istəyirəm. Nikahınız neçədən olub? Bir dəfə. Rəsmi? Bəli. Qeyri-rəsmi? O da bir dəfə. Bəs niyə demirsiniz? Kəbirin olub. Demək lazımdır da. Burada evlənməyə siz bunu Ziyad bəyə demirsiniz. Gedməyə. Bunu ama ki, bunları təsdiqləməyə. Niyə dünən? Ziyad bəyə deməmsiniz. 5 dəfə mənim nikahım olub. Nə var ki, ayıb nəsə var? Heç nə yoxdur. Alınmayıb, düz gəlməyib. Sən sabah Ziyaddan düz gəlməyə də bilərsən. Sizdə 5 dəfə olub. Burada. Məndə olmayıb. Hə, ümumiyyətlə. Məsələn deyirəm. Yəni 5 dəfə də ola, 3 dəfə də ola bilər. Yəni ola bilər. Rəsmi qanunla. Mən nə demək istəyirəm? Dürüst olmaq lazımdır. Dürüst. Siz indidən deyin ki, evlənəndən sonra biləndə dayı daha pis olacaq. Şok yaşamasın. Şok yaşamasın, yaşlı başlı adamdır. Əvvəldən deyin, hər şeyi bilsin. Əvvəldən deyin. Hər zaman mən efirdə demişdim mənim yerimə sən cavab ver. Görürsən bax. Dünən də heyl oldu ki mən yox atqaza getdim. Bax bu gün hansı məsələ açıldı. Ay sağ ol. Bax mən deyənə gəlib çıxırsan indi durub burdan Fatiməyə nə deyirlər? Yox deyib gedə də bilərsən. Tələsən gedə bilərsən. Niyə də deməsin? Mənzurə xanım ortada yalan var da. Qəbul eləmir. Bir kişidir, qəbul eləmir yalan. Yox da hələ demir. Hələ qulaq asır da dayı. O dinləsin sonra. Biraz səbirli olun. Dürüst düzgün olduğumu Allah'ın yanında açıq eşkar demişəm. Davud'a mən inanıram. Yəni Davud dürüst kimsə olandı. Bu yalan ya məni üzr istəyirəm. Yəni mən bir şey söyləmək istəyirəm. Nikahınız olubsa burada qəbahət heç nə yoxdur. Sadəcə olaraq deməməyiniz qəbahətdir. Niyə? Sabah siz burada heç nəyə danışmayıb evə gedəndə bir damın altında oturanda bir gün Ziyada kimsə telefonunu tapacaq və zəng eləyib deyəcək, bu şeylərdən xəbərin var idi mi? Ziyad da götürüb məni yığacaq. Deyəcək ki, sağ ol. Zahar məlum, dünən bana zəng elundu. Kerez post, bizim tərtər onun, bizim kəndin postu ilə mənim nömrəmi götürürlər, zəng eləyələr. Nə dedilər? Bu qadın haqqında. Nə dedilər? Ayrı heç pis söz işlətmələr. Prost dedi, səni o kişiyə yaraşdırmır, o yüzden zəng eləyəndə qadınıdır. Səni o qadına yaraşdırmırıq, çıx o studiyadan. Nəyə onu yanında oturmuşsan? Yo, o ara vura da bilərlər. Yo, o başqa bir şeydir. Yo, o ara qədər maraqlıdır, xanım. Tərtər rayonundan poştun nömrəsini götürüb bu. Mənim nömrəmi tapıb alıb. Qeyri-rəsmi nikahınız bir dəfə olub. Zeyl olun. Bunlar hamısı qəddələrini qoyursan təzdənən Ziyadla 5-ci bahar başlayırsan, 4-cü bahar başlayırsan. Ziyad bəy qəbul eləmir, 5 dənə kişinin arvadı olmuş qadını qəbul eləmir. Hər bütün kişilər qəbul eləyir bəy. Ay bəy, axır indi subaydı. Deyə orada oturum, özü 2 dəfə evlənir. Yox, yaxşı, o zaman qadını niyə qəbul eləməli ki, kişi 3 dəfə evlənir. Ay, 2 dəfə evlənir. Gözünüzün qabağında oturdu, qədə davudur. Ona demək ki, onda kişini qadın niyə qəbul eləməlidir 5 dənə nikahına? Daha 2 dəfə evlənir gözlə. Bu onun həyatında mən kişi olsam, 5 dəfə gedən qadını qəbul eləmərəm. 2 dəfə gedib hələ. Lap 2 dəfə də gedəni qəbul eləmərəm. Daha 2 dəfə evlənirəm. Könül xanım, Könül xanım. Qanun sənəd o da qanundan ərə gördüm, soruş. Bir qeyr qanunudur. Soruşun mən düzgün edəyim. Hər dəfə deyirəm. Boşanmağın səbəblərini öyrənmək lazımdır. Mən həmi qınamıram. İnsanın yaxşısı da olar, pisi də olar. Həqiqəti də çıxacaq. Bunların hamısına gələcəyik. Fatimə, xahiş edirəm, mikrofonu götürün. Bizim suallarımızın cavabı nə olursa olsun, mən sənin sağlamlığınla bağlı nə lazımdırsa əlimdən gələn eləyəcəm. Çox sağ ol, Zahir. Nə lazımdır? İstəyirsən neçə dəfə yalan demiş ol, nə olursa olsun, bu səhhətinlə bağlı. Mənə istəyirəm ki, sən bütün həqiqətləri iç dünyanı açıb bizə deyəsən.
var idi. Bəli. Gəlirdi, gedirdi övladlarını, yenə də deyirəm, al, nə bilim, Allahla. Övladlarını məsəl üçün çox istəmişəm. Onun da uşaqları olub. Anca döyürdü. Gel sənə yaxşı yol belə hələ. Niyə? Nə üstü? Hə? Nə üstü? Heç... Ailəsini qorumağa çalışır. Gəlir dəli bir onun üçün. İnsandır, onun üçün də gəlir. Burada mənim o ağlamaq səbəblərim vardı, Zaur müəllim. Mən çox əziyyət çəkmişəm. Həddindən artıq. Danış da bunları. Çox, həddindən artıq çox əziyyət çəkmişəm. O valide zəng gəlib. Allahın da xoş getməsin, onun gözü görmür. Neçinci dərəcəli gözü görmür. Düzdür, onun dayısı 6 aylıqda məni götürüb saxlayıb. Ancaq Allahın nə desin ki, mənim başıma nə oynatsın Allah. Sonra deyirsiniz ki, ağlama. Kəri yoxalma, qurban olarım. Sonra deyir, ağlama. Mən. Nə bilim, mən neçə yaşında salıbar rayonun çöllərinə. Bəs mən insan deyiləm. Ged atağı tap, ged atağı tap. Atamı əgər mən istəsəydim, gedərdim atamı yanında qalardım. Mən anamın, aman zaman bir dənə qızı idi. Mən anama baxmalı idim. Öləndə də yanında olmuşam. Şiddətləri damıram. O deyir mənə, bəli, dünən mənə zəng gəlmişdi, Zahir müəllim. Mən buradan gedəndən sonra sizin şirkətiniz, Allah razı olsun. Apardı məni düşvalan düşürdü. Elə mən dalanı dönən kimi mənə zəng elədi ki, sən mənim adımın üç çəkməmsən, dayımın adını niyə çəkməmsən? Mənə imkan vermədi, mən ona deyim ki, mənə axı nə gün yaşatdınız ki, mən nəsə də deyim. Yaxşı günə yaxşı deyirlər, pis günə pis deyirlər. İlk nikahın neçə yaşında olub? 90-cı ildə evlənmişəm, 20-22 yaşında da rəhmətə gedib. Ay, yoldaşın rəhmətə gedib. İkinci yoldaşının ailəsinin olduğundan xəbərin var idi? Bilirdim, ancaq bir yerdə yaşamırdılar, ayrı qalırdı, evi yəni boş idi. Sən onun evində qalırdın? Bəli. Amma qadın evə tez-tez gəlirdi? Qabaq gəlmirdi. Sonra başladı gəlməyə. Uşaqlar ki, mən dəvət elədim, gəldi, getdi. Dedim uşaqlarla orada-burada görüşmə. Qoy uşaqlar gəlsin, getsin. Hə, dağıtmağa gəlib də. Gəlirdi, gedirdi. Şimdi deyir mənim qabağa... Bu neçənci ildə olub? Hə? Bu neçənci ildə olub? Haradasa? Bir 5 il bundan qabaq. 5 il qabaq? 5 il bundan qabaq, bəli. Ona qədər nikahın olmayıbdı? Yox. Həyat yoldaşın öləndən sonra 2018-ci ilə qədər evlənməmsən? Xeyr. Qeyri-rəsmi nikahın da olmuyor? Xeyr. Mənzirə xanım, getirməsin, əyib yox. Kimdə dağıdmaq istəyir, Allah bilsin, mən heç nə demirəm. Özübə ər eləyəcəksənsə, gec və ya tez bu kişi dönəcək öz yuvasına, evlə. Yox, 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 arvad o evə gəlib dağıtmalı deyildi. Niyə dağıtmalı? Əgər arvad o evdə yox idisə, bu gedibsə. Mənzirə xanım, haqqı deyə onun. Bir arvadla yaşamırdı. Sən bilirsən ki, o kişinin həyat yoldaşı var. Çox ayrı qalır. Gecə-tez bir gün o kadın qayıtmalıdır. Boşananlar onu gəlsin gündə bir-birlərinə bir şey eləsin. Kadın qayıtmalıdır. Ayrı yaşayırmışlar. Ən azından ayrı yaşayırmışlardı. Çox səfə yol verir Fatma. Bu qız gələn kimi datlandı kişi. Səfə yol verir. İndi də yaşamırlar, görsən. Deyir, indi də bir yerdə yaşamırlar onlar. Yaşamasalar da, adiyyət yoxdur. Məzrə xanım. Rəsmi, münasibətə, üç ərə gedəni, iki ərə gedəni mən Tərtər rayonunda tapıb alardım. Daha bura gəlməzdim. Bizdə Tərtərdə çox... Yox, siz düz deyilsiniz. Necə? Tərtərdə deyil, hər yerdə var. İki dənə, üç dəfə ailə həyatı qurma. Yox, taliyə gətirmirsə o nə deməkdir? Yox, yox, mən sizlə razılaşmıram. Cavid, nə oldu? Səsin çıxmır. Üç ərə getməkdə mən... Nə desin Cavid? Demək bir dəqiqə. Səhvləri dedi, boynunu aldısa, onun günahları onun öz boynunadır. Heç kim onun günahını daşıya bilməz. Mən bayaq onu sual verəcəkdim Cavidə ki, Cavid, bayaqdan deyirdin ki, ata sənin sözünə baxır. Deyirsən, yaxşıdır, gəlir sizi birləşdirir. Aha. Yox, nə olsun, onlar başqa bir şey. Amma indi mən Cavidin fikrini öyrənmək istəyirdim ki, görək, Cavidin indi münasibəti necədir?
Yani burada aslında Fatime'de günah yoktu. Herkesin başına hayatdır. Her bir iş gələ bilər. Biz mən çox üzr istəyirəm. Biz həqiqətləri soruşmaqla qınamaq üçün soruşmuruq. Biz həqiqətləri soruşmaqla həm qarşı tərəfə bir daha onu yaxından tanıdırıq ki, sabah evinə gedəndə bu şeylər ortaya çıxmasın. Bəli, anlaşı uzaq getsin ki, bunlar var idi. Həm də eyni zamanda daha dərindən tanımaq istəyir bəli, adamı. Bəli. Burada nə var ki? Başa düşmürəm. Məsələn, nəyə qınamırıq? Kiminsə ailəsinə, ərinə, ərim deyib 10 gün, 1 ay, 1 müddət yox, bir yerdə yaşamaq bir daha. Mənzərə xanım çox üzr istəyirəm. Deyir, indi də yaşamaq. Mənzərə xanım. Sadəcə arvad gəlib, təzlərindən kişi yuva qurub. O yuvanı dağıdıb gedib. Xeyr. Yenə də ayrıldılar. Ola bilər. Bilmirsən sən gedib başqa qadalarda gəlib sənin yuvanı dağıdacağam mən. Sən ona yox, indi niyə bir yerdə yaşamır? Deyir, bir yerdə yaşamır. Düz gəlmir də. Oxlardan düz eləyirdi. Ailəsini qoruyub da, balalarını qoruyub, ailəsini qoruyub, əcəb eləyib. Bəs indi niyə yaşamır? Bir bir yerdə deyil. Necə əcəb eləyib? Bir arvad evində oturmuş. İndi bir yerdə deyil. Kişi tək qaldı. Kişi də gedir, xanımı gətirir, həmin evdə xanım eləyir. Sən nə bilirsən o ailənin içində nə baş verir? Ay bala, indi də yaşamırlar da. Fatimə xanım deyir, indi də yaşamırlar. Bu Fatimənin illüziyasıdır. Zahir müəllim, ona da inanmışdım. Necə? Yəni ki evim olsun, eşiyim olsun, isti ocağım olsun. İndi mən neyinim belə olur? Yo, yo, Fatimənin günahı yoxdur. Neyinim mən yaşanam Fatimənin. Yo, yiyəsiz adamdır. Araşdırmağa kimi getsin bu adam? Bəli. Kimi getsin arxasınca ki, getsin araşdırsın görək. Valla, billa, onlar yenə də bir yerdə deyirlər. Deyirlər. Ha. Yenə də bir yerdə deyirlər. Bəli. Xeyr. Amma səni də ayırdılar. Buradan mən gedib evimə sağ çıxmayım, bir yerdə döyürlər. Bəs yaxşı, o zaman... Onun bacısı məni elə çox istəyirdi. Allah ona can sağlayırsın. Bəs niyə ayrıldın ondan? Hə? Niyə ayrıldın? Döyürdü məni. Valla əziyyət şiddət görmüşəm. Elə o bir arvad da döyürmüş ona görə. 100% ona görə də ayrıldı. Yeməyim vardı, içməyim vardı. Ancaq döyürdü. Bu. Bağa gəlir, yandı başımızın. Vururdu. Mən həmişə... Niyə də? Səbəb yoxdur. Bağa bu yoldaşı gəlirdi, gedirdi bu bələyirdi. Xəstə olub da bu, xəstə olub. Yəqin elə birincini də döyürmüşdü onu. Ona görə də qaçıb. Onu mən özləri bilərlər. Mən olan uşaqlarla övladları var. Valla mən başa düşə bilmirəm. Kişi nədir qadın döyürünə? Ziyad kişi işarə edirsən Cavidə nəsə. Mikrofonu zəhmət olmasa. Cavidə dedim ki, dinməzdir. Mənim yerimə qərar verə bilməzsən. Mən 350 km yol gəlib. Buradan o kəndə gedəndə mənim başıma taqqaş taxarlar. Mən, xanım, inciməyək bir-birdən. Bir ailə qurmuşdum, tələsmə. Qəbul eləmişdim. Tələsmə. Yox, vallah, bura mən deyən oldu. Mən deyən oldu. Tələsmə, xahiş. Mən deyən oldu, Zaur. Mən deyən oldu ki, indi bir şey eşidib yenə yox deyəcək. Səbr eləyim. Biraz mən deyən oldu. Sevən insan, xoşuna gələn insan, onun nəyi varsa onu qəbul eləməlidir. Məncə belədir, vallah. Bu qadın neynəsin? Bu qadın neynəsin? Aydındır. Kişinin xanımı ilə bağlı, evliliyi ilə bağlı çox böyük bir şok xəbər gəldi. İndi bunu təsdiq edən adamlar da var. Və bir neçə faktlar gəldi hal-hazırda studiyamıza. Ziyad kişi tələsmə hələ. Ziyad da... Hələ tələsmə. Ziyad kişi. Bəli. Mənim verdiyim suallardan... Bəli. Səni ən çox narahat eləyən nə oldu? Heç bir. Xanımın cavablarından. Xanımın cavablarından? O yalan danışma məni tutmadı. Yalan danışma mə tutmadı. Mə deyərlər ki, hələ burada 2 ərə getmiş, 3 ərə getmiş qadınlar var idi. Gedib bunun birinə yapışardı. Nə gəlsən 10 gündür gedib Bakıda oturmuşsan o studiyada. Ay, deyil. O da ağıllı sözdür, bəli. Düzdür, elə kelib kəndindən kəsərindən alır. Düzdür. Mən bunu burada... Həm yoxudum öz kəndimdə. Hə də bilər ki, kimdir, nəçidir, nədir. Əslində düz deyir. İndi... Əyləşənlər nə qərar verirlər, fikir söylüyürlər? Zahar müəllim düz qərar verdi. Düz qərar verdi? Bəli. Səfər sizcə də düz qərar verdi? Səfər o yalan danışdı. Zəfər, sizcə də düz qərar verdi. Amma danışdığı yalan itirmək qorxusu olduğu üçün də ola bilər. Münəvvər xanım, düz qərar verdi sizcə Ziyad kişi? Yalan düz hərəkət deyil. Allah da bağışlamır bunu. Hətta ixlası deyə bilmədi. Namaz qılan insan birinci ixlası bilməlidir. Qılmır da, dedi ki, qılmır birinci. Amma mən bir dənə söz deyim. Mən bir dənə söz deyim. Mikrofonu ötürək.
Məncə qadın dayını itirməməkdən ötürü o yalanı deyir. Yəni ki, üstünə gedib qınaq elə qınaq eləməyək. İnsan öz xoşbəxtliyi üçün yalan danışa bilər. İtirməmək üçün məncə. İnsan xoşbəxtliyi üçün yalan danışa bilməz. Zahir bəy. İnsan başqasının ailəsinin dağılmaması üçün və ya da başqasının həyatı məsələn deyək belə deyək də elə yalanlar var ki, onu söyləmək olar ki, bəlkə bir xalqın, bir ölkənin həyatında böyük bir rol oynayacaqdır. Yəni ki, burada hardasa nə isə belə deyək də örtbasdır eləmək olar. Amma ailə durumu belədir ki, heç bir yalanı bağışla. Nə yalan? Yalan nail olacaq ondan. Ailəsinə xəyanət edib, yalan danışacaq. Qardaşına yalan da... İstər kişi olsun, istər qadın olsun. Qürurlu, qeyrətli olsun. Namuslu olsun. İnsan üzr istəyirəm. Birinin əri pis çıxa bilər. Desin mənim ərim pisdir. Həqiqəti desin. Mən çöldə Ziyad müəllimə dedim ki, Zavur müəllimə denən hər şeyi araşdırsın, xoşbəxt ol. Deməmişəm, dedim. Bəli, bəli. Bir insan kimi canım yandı, axsaqqalım böyük. Özüm yıxılmışam. Ona görə heç kim istəmirəm yıxılsın, ha insanlar. Yazıq, 5 gün ömrüm var. Mən çəkdiyimi heç kim çəkməsin. Aydındır, Davud. Buyurun, Binnət bəy. Şimdi Zahir bəy, ben başka açıdan değerlendirmek istiyorum konuyu. Ziyad Bey tanıdık bayan ona talip çıktı. Bayanı şöyle diyeyim öyle bilsin ki öyle bilelim ki veya öyle diyelim ki bayanı siz itelediniz cennete düştü. Şöyle açıklama getireyim. Çünkü bayan Ziyad Bey'i tanıyoruz. Otelde kalıyor. Ondan dolayı Ziyad Bey'in kişiliğini, karakterini, dürüstlüğünü, o hastalığını bile üstlenecekti. Bana da söylemişti bizzat. Fakat hanımefendi Fatıma Hanım bu yalanları konuştuğu müddetçe kendi hürmetini kesiyor. Artı yani Ziyad Bey'e olan güvenini sarsıyor. Bu devam ederse şu evlilik biter yani sonuçlanmaz. Aydındır. Röşana buyur. Salamlayıram hər kəsi. Bu qadının da üstünə çox getmək lazımdır. Çünki o qadındır. Ziyad bəy onu bir hər tərəfli onu yani qəbul elədi. Niyə onu atqaz elədi? Ona görə ki o burada eşitdi ki yani o iki dəfə onun bir dəfə qanunu, bir dəfə qeyri qanunu verməyəm. Onun özünə deyərdi. O stol düşdü stolda əslində. Mən gələndə onu dedim ki, birinci bir-birinizi öyrənməlisiniz. O əvvəlcədən zəng eləmiş olsaydı, telefonla danışanda gəlsəydi. Mən heç onu bura dəvət eləmədim. Siz gələndə Nabarat Ziyad bəyin üstünə getdiniz ki, siz ondan niyə imtina etdiniz? Eləmişdi, bəli. Bəs onu deyirəm. Siz dediniz ki, mən qəbul eləməzdim onu. Sonra Fatimə xanım ona razılıq verəndən sonra Ziyad bəy ona razılıq verdi. Ona görə dedim, yenə də o ona yox deyə bilər. Mənim bütün gördüklərim oldu bugün burada. Yəni, Məzrə xanım sizcə yox deməməli idi, hə deməli idi? Yox, bir-birini öyrənməli idilər sonra. Yox, niyə birdə? Mətanət xanım, sizin fikriniz nədir? Məzrə xanım, belə örgə buyur. Zahir müəllim açdı. Mətanət xanıma. Mənim fikrim tamaşaçılar nə deyir, indi o fikirdə olacaq. Heç fikri yoxdur. Tamaşaçı nə deyir ki, biz sizdən fikrinizi öyrənmək istəyirik ki, görə bir xanımın həyatında bu şeylər açıldıqdan sonra etiraz etməsinə necə baxırsınız? Yəni, ayrılmalarına necə baxırsınız? Mənə İlqarın şəxsən fikrim maraqlıdır. Valla bunlardan alə olmaz. Səhər xoş güldüyü yer də bu kişi ilə bu alə. Güllə kimi həmin sözü vıracaqlar bir-birinin sinəsini. Allahın dostuna alınan bir şeydir. Yəni, mənim çox dəyərdə problemim var. Gəlmişəm kişi üçün. Nə demişdim mən gələndə? Mənə kim haqqımda nə danışır? Deyin elə onlandır. Vəssalam. Yəni, alınan bir şeydir. Yəni, yalan danışmaq nəyə lazımdır? Kişini məcbur gətirib sevdirməsə, 5 gündən sonra, 1 aydan sonra ayrıldı. O kişinin bir yüzünə baxın. Sevgi yoxdur. Valla durun, diğer yüzü dəyişin. Sevgi yox, adam konkret qəbul eləmək istəmir. Əvvəldən salamlayıram hamımızı, müsiblər həyətini. Axşamınız xeyir olsun. Mən də İlqarın fikri ilə razıyam. Bəli, çünki bu verilişə milyonlar baxır. Yenə də fikir özlərini, amma Fatimə xanıma da qınamayaqım Fatimə xanımı. Əvvəla heç kim heç kimin həyatında neçə evliliyi olub, niyə evliliyi olub deyə qınamır. Ona görə qınanılmaq olar ki, demək lazımdır bunları. Bəli, deməli idi. Öz həyatını danışmalıydı, ən azından.
Zarnan bir de olar. Yani Fatıma Hanım'daki Azerbaycan kadını da. Çok da üstüne gitme lazım diyor. O bizim gururumuzdu. Namusumuz, gayretimizdi. Gururumuz olan o kadar kadınlar var yok, ki. Bir de Üzüseme Hanım, Könül Hanım bir dakika. Yani... Benim gururum değil şahsen. Namaz ehli dayanıyor. Onun için çok öyle gitme lazım diyor. Cedime söhbəti diyor ya zahmet. Yaxşı, gururumuz Röşanayın üstlerine hele cedim. Ay sağ ol. O da Azerbaycan kadınıdır da. O da Azerbaycan hanımını da. O haradan geldi? İngiltere'den geldi. Azerbaycan hanımıdır. O ben üzüysem mi? Bu Antonio. Her kişi olmadı. Her kişi yine bir olmadı. Ki üzüysem. Yalan olmaz. Davut. Davut kulak aç. Ben danışayım. Davut kulak aç bir dakika. Bugün üçü gündə mən işsizəm ey. Davut, Zahir müəllim, mən eşdən ekspertim. Mən işsizəm ey. Üçü gündə mən nə işim yox. Kirayə verə bilmirəm mən. Qalmışam elə. Yəni qadın da orada qadın idi da. Bizim bacımız var. Rövşən o da bizim Azərbaycan xanımıdır. O xanım da bizim Azərbaycan xanımıdır. İki günü mən... Çox onsuz getmək lazım diyor. İşsiz güçsüz. Alim, sən niyə getdin Rövşənin üstünə? İşsiz qalıb bu günləri o. Mən bu da... Birinci gün gələndi çox sağ olun. Bir siz nə var? Yalandan pafosu burada heç kim danışmasın. Heç kim özünü mələk göstərməsin. Sən özün qalın. Riyallıq, riyallıq. Sabah sənə yalan dağından səbəbini sən qəbul edəyərsən. Olsun, bu bizimlə səndir. Bizimlə sən arxasızlara arxa olan... Yerdir. Sözü ağzınızdan çıxardanda bilin nə çıxardırsınız. Bu dönmər üzr istəyirəm. Dönür, İlqar vurur, sən vurursa bir gün deyirsən ki, qadın üstə getmə. Ay kişi, kulağaz, el kaldırmamışam. Kulağaz, ay kişi, nə qarırsan, gözüm niyə olub, ay kişi. İşinin başına iş verə, qardaşım. Ay kişi, gözüm niyə olmaz üzr getmir. Kişi, qardaşım, eşliysən, kulağaz. Əyləşin, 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 əyləşin. Bunlar gizlində bir çay içmişdilər. Gözlü vurdular. Burada söhbət eləmişlər. Və Fatimə də qərar verməlidir. Fatimə, ilk öncə səndən soruşuram bir xanım kimi. Qərarın nədir? Ziyad kişi ilə davam mı? Yoxsa tək başına davam mı? Mən istəyərdim olsun. Azı elə başa düşdüm ki, daha özü istəmir. Allah yolunu açıqırsın. Biraz ol xanım, Allah da sənin baxdığın yığvalığını versin. Bir xoşbəxt bir ailə qurasan. Bəs nə oldu, niyə ayrıldınız? Bəli, bəli, nə oldu? Dayı istəmədi də, xanım istəyir. Yox, səhv elə, səhv dedin, yalan danışdı da. Mən xanıma böyük hörmətindən yanaşırdım. Böyük də hörmətim var idi, amma alınmaz. Çünki gec düşür. Hissə bir gün oturduq bir yalan, səhər oturduq bir yalan, bir gün oturduq bir yalan. O mərhələlər yalanlar üzə çıxdıqca istər-istəməz kimliyindən asılı olmayaraq o adam ücə dişsinir. Onda ücə başqa bir yunaslar çıxır ortaya. Ona görə də mən yox deyirəm. Pomadan yəni bunu məsləhət eləyirəm. Böyük bir hörmətim var xanıma. Amma alınmaz. Çox sağ ol, bala. Oğul, çox sağ ol. Dayı, gedib öz kəndində evlənərsən. Niyə ki? Niyə ki? Ziyad sənə... Yox, yox, burada olacaqdı və... Yox, yox, niyə ki? Amma mən bir şey soruşmaq istəyirəm. Ziyad kişi, siz iki dəfə ailə həyatı qurmuşsunuz, 70 yaşınız var. Siz söylüyorsunuz ki, mənim həyatımda elə bir insan olmalıdır ki, onun həyatında evlilik olmasın mı? Xeyr, olsun, bir dəfə. Olsun, bir dəfə ərə gedib boşanıb, ya ərə ölüb, nə tər olub, bir dəfə. Dayı, ikinci bir dəfə. Birinci zaksı olub, ikinci qeyri qanun zaksız biz bildiyimiz asıldığı. Kəfinlə o. Bunun üçü, dördü var, beşi var, bilmirəm mən. Yox, üçü, dördü, beşi. Bunun sayı hesabı ola bilməz. Üçü, dördü, beşi. Biri də ola bilər. Bunu deyirik də biz. Boşanmış qadına bu ad yaraşır. İnsanın içində şübhə çıxı istəmir də. O bir kişi xaylağı. Ayrılmamağını istəyənlər kimlərdir studiyada? Ayrılmasınlar deyə. Mən istəmirəm ailə. İstəmirsiniz. Mən istəyirəm. Mikrofona zəhmət olmasa, Valide xanım. Hamıya hörmətim var. Salam mələkim. Mən istəmirəm ayrılsınlar. Mən də istəmirəm. Davam eləsinlər. Çox gözəl. Buyur. Zahir müəllim, mən də istəmirəm ayrılsınlar. Niyə? Həqiqətən də. Nəmin siz bir haqda dizi qoy axıra qədər bilək, sonuna qədər bilək, ondan sonra bildik, tez qarar bilək. Biləcəyik. Nəyə biləcəyik, bildik. Nəyə biləcəyik, insanın həyatında gərək. Çox sağ ol. Danışdığına görə, amma mən hər şey mənə aydın oldu. Zahir müəllim olar bir söz evladım dedi. Evladım bərpa elədi dedi. Ziyad dayı, üzümü saat tut deyirəm.
Bir kadın iki dəfə yox, üç dəfə də gedə bilər. Ailə qura bilər. Söhbət onunla gedir. Söhbət onunla gedir ki, onu təzyiq altında qaldığına görə, heç kəs olmadığına görə bəlkə o hadisələr onu başlayır. Bəli, düz deyir. Olsa da olmasa da, İlqar bəy. Olsa da olmasa da. Amma. Olsa da olmasa da. Zahar müəllim yaxşı vurğuladı. Bir kişi niyə beş dəfə evlənə bilir, bir kadın üç dəfə gedəndə o pis olur. On, bir dəqiqə, yok, onun yalancılığına görə bağışlamaq olmur. Qalan şeyini bağışlamaq olur. Oturup gidip gelseydiler. Bir de onun yalancılığını bak. Yazık derdine. Mənzure xanım, 5 gündür beni burada sakladı bu 30 durur. 5 gündür belki bana başka bir talip çıkacaktı. Dayı, yakin kovunda sütüksün. Geçen düz. Yəqin qorxub da itirməkdən ona görə. Valla qorxub itirməkdən. Qorxub sizi itirməkdən. Qorxub onu itirməkdən. Onu da mənim üstünə. Da görürsən açılır işlər açılanda. Amma Ziyad bəy onun başına çox işlər də gəlib də. Yəni bax əri döyür onu. Nəsə. Ziyad da. Hardasa keçən. Əgər məsahatçısa, məsahatçısa. Kimsəsiz bir şəxsdir. Dayaqdır. Yox. Allah, yox. İlqar bəy, xahiş edirəm, qaçma. Ay qardaşım, ay dəyərli insanlar, bu qaçma. Ailədir, ailə, yox. Başa ailə düşürsüz. Mən sizdən xahiş edirəm, mən sizdən. Mən o kəndin içinə gərək çıxmayam onda. Bilirsiniz necədir? Allah Fatimə keçdi, ailəşdi. Fatimə keçdi, ailəşdi başqa yerdən. Əslində o yalan danışmayıb, hər şey boynuna aldı da. Burada yalan var. Yalan demədən əsası. Deyilənlərin hamısına düz cavab verdi. 5 gündən sonra cavab verdi. Bəli, Zahar müəllim. Amma 5 gün bundan qabaq soruşmamışıq axı Ziyad kişi. 5 gün bundan qabaq soruşmamışıq axı bu adamdan biz. Yalnız birinci səni imtina eləyib. Sonra sən onu imtina eləmişsən. Məncə belə olur da. Birinci Fatimə. Sonra o imtina eləyib. Amma Fatimə bura gələndə bizim suallarımız olub ona həyatı ilə bağlı. Orada bizim bugün bu studiyada açılan heç bir məqamı deməyib. Açılmadı. Qeydiyyat alanda müsahibə götürmüşük, soruşmuşuq, nə var, nə yox həyatında. Bunların hamısını de. O da bunların heç birisini deməyibdi bizə. Demədi. Və bugün açılır bunların hamısı. Mən ona görə bugün soruşuram. Yaxşı olur da evinə çəkiliş gedəndə orada deyil sözü. Bir. Fatimə xanım, söz öz yolunuzda bak. Tək davam edirsiniz. Hə, Fatimə? Qal davam elə, maləcək dolusun. Zahar müəllim. Bir zəngimiz var, kimə var, kimə var? Fatimə üçün zəngimiz var. Fatimə, mikrofonu götürün zəhmət olmasa. Alo söyleyin. Alo. Salam Zahar müəllim. Salam, əleykümə salam. Mən kəndirənəm. Buyurun, eşidirik sizi. Fatimə üçün zəng eləmişəm. Bəli, siz baxırdınız mı proqramımıza? Burada bütün hər şeylər... Başdan ayağa baxmışam. O yazıq söyləm, onu gün axşama kimi ağladırlar. Ooo, üzr istəyirik sizdən. kim ağladır ki onu? El onun hər bir göz yaşının damcasına onlar o dünyada nə tər cavab verəcəklər. Yaxşı fikir, hə, qardaş, yaxşı fikirləş bir balaca. Mən demirəm. O mənim deyil. Yox, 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 sən yoxsun. Yox, Ziyad müəllim, yox, düz eləmişsin. Yaxşı fikirləş. Yəni onu heç kim ağlatmır. Onu heç kim ağlatmır deyir, yaxşı fikirləş dediyiniz sözə görə. Sizin, sizi öyrənək kimsiniz, nəçisiniz, nə yaxşı zəng eləmişsiniz? Mən özüm Gəncədə depo qəsəbəsində yaşayıram. Aha. Safoy Nizamidə. Bəli. Özüm bənləyəm, Fəhlə babayam, işləyirəm, öy tikirəm, öy düzəldirəm. Aha. Yəni işimin adı budur. Bəli. İşləyirəm. Min şükür, Allaha min şükür. Yaşınız nə qədərdir? Bəli. Yaşınız nə qədərdir? Mən 64-cü iləm. 58 yaşınız var. Bəli, bəli, bəli. Bir özünüz haqqında məlumat verin görə uşaqlarınız var mı? Mənim 3 dənə uşağım var. Aha. 2 qızlar köçüb, 1 dənə oğlumdur. Təzə əsgərlikdən gəlib oktyabr ayında. Aha. Hamısı razıdır mı sizin bu nigahınıza? Elə onların razılığıdır. Buradan baxırlar, mən də baxıram. Salam Zahar müəllim. Salam. Kimlə danışıram? Mən Xəqani müəllimin qızıyam. Yəni
Laf gözəl. Özü qardaş öpəyək qızıyam. Qardaşımla mən birinci bəyəndik Fatimə xanımı. Bəli. Yəni belə mənim anam rəhmətə gedib, 3 ildir rəhmətə gedib. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni biz heç kimi evimizə istəməzdik, amma Fatimə xanımı istəyirik. Heç kim evinizi istəməzdiniz, amma Fatiməni istəyirsiniz. Bəli. Çox sağ olun. Çox sağ olun zənginizə görə. Çox sağ olun. Aziyyat kişisən isə. Yox, hörmət, hörmət, hörmət əlamət olaraq deyir. Olsun, artıq bitdi sizinki. Yəni bunu bitirdik və keçirik Fatimə xanım özü danışır. Fatimə xanım, nə suallarınız var? Uşaqlarla bir yerdəsiz? Bəli xanım, burada danışır. Çox gözəl. Buyursun, gəlsin. Mən uşaq istəyirəm. Evdə uşaq olsun. Buyursun, gəlsin. Oldu. Nə zaman gələ bilərsiniz siz, Xəqani bəy? Eşidirəm, Zaur müəllim. Deyirəm, nə zaman gələ bilərsiniz? Nə zaman? Birinci gün gəlim də. Birinci gün burada olacaqsınız da? Hə, bəli. Yox, əgər dəqiq gələcəksinizsə biz gələk. Bax, siz zəng eləyirsiniz, siz yox, ümumiyyətlə. Dəqiq gələyəm. Yox, insanlar var ki, zəh vururlar. Bu adamların həyatına girirlər. Telefon zənginə, sonra onlara gələn zənglərin qarşısını alırlar. Əgər gəlməyəcəksinizsə... Yox, yox. Mən ona... Eşim talib çıxmasın, ona gəlirəm. Özüm birinci gün oradayım. Oho! Heç kimdir qismət çıxmasın Fatimiyə. Ona görə də hər kəsin bir yarı vardır həyatda. Allah Taala bunu deyibdir. Allah neynirsə həyatınızda, onu ən yaxşıdır deyə eləyir. Əgər itirdiklərinizə görə də, qazandıqlarınıza görə də Allaha şükür eləyin. Çünki Allah Taala bilir nə eləyir. Kimin yarı hardadırsa, onu aparıb onun qismətini çıxardacaq, qapısını aparıb çıxaracaqdır. Siz nə tələsin, nə də gecikin. Fatimə, ürəyincə oldu mu bu zəng? Üzü güldü. Hə? Yaxşı olar inşallah. Məncə yaxşı olar. Ürəyincə oldu mu bu zəng? Fatimə, ürəyincə oldu mu bu zəng? Bir saniyə. Məncə ürəyincədir. Hə? Yo, əvvəl də elə onsuz da istəmirdi Ziyadı. Sonradan yola gəldi. Lap əvvəli. Lap birinci Ziyada görəcək. Gəl. Sonra burada nəsə qarışıqlıq oldu axı. Hə, oldu. Bir xəstələndi nə oldusa. Ay, zar. Mənzurə xanım, xahiş edirəm, o qadın üstə getmə. Onun konkret fikri... Yox, yox, eşitə məni, bacım. O qadın günə bana deyib ki, mən sənə görə gəlmişdim. Səndən sonra da o studiyada oturmayacaq, gedəcəm. Bu sözü o qadın deyib. Sən istəyirsən getsin, deyən görə. Və özü bilər, oturur, otsun, gedir, getsin. Yox, sən niyə deyirsən ki, sən deyirsən ki, bu talibin axtarsın, tapsın. Onun yerinə mən rəy verə bilmərəm. Oturur, otsun, özünə talib tapsın. Zahir müəllim, dünən də, sıra gündə, bəs bu oğlan onu qucağına bastı, oğlanın oğlu onu qucağına bastı, o qayğını ondan görür, fikri qalır bunda. Bəs mən də onun yerinə qoşulur, mən də ağlamaq istəyirəm də, o da yazılır. Siz nə bilirsiniz ki, mən niyə görə oturmuşam burada? Əvvəldən bunu eləməzdir. Tanımaq lazımdır, tanımaq. Dən görüm. Ziyad, sən yaman yerdə aşılmamsan, dən görək. Zahar düşər telefon. Yox, mənə maraqlıdır ki, sən niyə oturmuşsan onda, de görüm Fatimə. De. Götür mikrofonu. Bəlkə fikrindən dönər yəqin, ona görə. Yox, qoy özü desin, öz fikrindən. Ziyad bəyə görə. Ziyad bəyə görə? Bəli. Ooo, dayı. Hanım, hələ bunu mənə aparmamışam. Rayondan mənə deyirlər ki, kimsə sənə zor eləyir ki, o qadına talib çıxırsan sən. Bu rayondakilərin nə işini qaldı? Ha, eşidir də danışığımızı, nə tər danışırsan sən. O, sən öz fikrin var. Xanım, danışığımızı eşidirlər. Nə olsun ki? Hamı oturur, baxır. Zahir bəy, istəmirsən mən gedə bilərim. Sən də sevirsən ki. Necə? İstəmirsə gedə bilərim. Getmə. Niyə gedirsən, getmə. Fatimə, niyə gedirsən ki? Niyə gedirsən, ürəyin yoxdur. Həyat onunla bitmir. Fatimə, həyat o dayla bitmir, həyat davam eləyir. Həyat davam eləyir, daha yaxşı olandır. Bir saniyə, o adam gələndən, o adam gələndən deyib ki, mən ancaq o insan üçün gəlirəm. Bilirəm, indi sevib də, o da sevir axı.
Bu elin el ne deyir, ne inir məncə? Sənin səyahət. Yox, əgər Allah eləməsin. Niyə ki? Hara gedib bağışım? Onda ben başımı aşağı salım gedim. Olar bir söz deyim. Üzr istəyirəm. Sonraki peşmançılıq fayda vermir. Mən istəmirəm ki, səhərisi gün nəsə olanda atam eşitməli qalırlar arası deyil. Amma biz qaldırarıq. Nəyə görə? Çünki onun kimsə şəxsiyyətini təhqir eləyərsə, biz ondan qabaq hazırıq. Ona görə... Şiddətə qarşıyıq. Bəli. Yəni kənarda kimsə atan qənəsə söz desə. Bəli. Yerin ağzı torbadır. Yıxsan da tutulmur. Ona görə mən istəmirəm ki, atam səhərisi gün peşman olsun. Biz də onun səhvinə görə kimisə buraq nəyəsə eləyir. Düzdür. Yox, siz çox dərinləşdirdiniz. Siz çox böyük hörmətimiz var. Yox, siz çox dərinləşdirdiniz. Məsələni apardınız, hara çıxartdınız. Söhbət ondan gedir ki, burada... Zalman, bir eldə yaşayırıq. Eldir, kətdir, cəmaatdır. Hamının qoxunu var, əqrəbəsi var. Alınmır bu, düz gəlmir. Çünki mümkündür. Mən bir daha söz deyim. Ay xanım, özü yazıq kimi niyə göstərsən? Oradan sənə gözləyirlər, nə bilim, qızı da gözləyir. Tutmuşsan belə, alınmır da. Sabah sərə bundan baha başa gələcək. Sabah sərə bundan baha başa gələcək evdə. Qaxancılara dözəsən. Deyirsən, mən döyüldüm. Ay, boş oldum, sən nə olmuşsan? Döyülmüşdüm, verərdim polisə də. Döyüldüm, tramp aldım, neynədim, nağardım. Bu söhbət döyür, boş oldum. Həmin dəqiqəsində ver polisə də. Nə özü bugünə salmışsan? Nə ağlayırsan axı? Anam yox, bacım yox, qardaşım yox, heç kimim yoxdur. Bəzənirəm, düzənirəm, vururam, duxunu gəzirəm özüm üçün quru bəkim. Fatimə, mənə elə gəlir ki, burdan, burdan mən oxuyuram. Sonra Zahur Günay yazırlar, Ziyad kişi niyə belə eləyir? Ziyad kişini çox istəyirəm, babama oxşuyur. Aha, Ziyad bəs istəmirdi Fatiməni, niyə çağırırdı? Ziyada münəvvər yaraşır. Ay Allah, nələr yazırlar burada. Fatimə ürəyinə hökm eləyə bilmir, sözünü deyir. Hətta gələn zənglər, dünən Xaçmazdan gələn zəng o qədər uğurlu bir qismət idi. Bugün Gəncədən gələn zəng o qədər uğurlu bir qismət idi ki, məncə siz onlara da, belə deyək də, onlara qarşı da düzgün eləmədiniz, haqlı hərəkət eləmədiniz, haqsızlıq elədiniz. Fatimənin qərarını bir daha soruşmaq istəyirəm. Fatimə. Bəli, zalimim. Qərarını bir daha söylə. Davam eləyirsənmi, yoxsa? Davam eləyirəm. Allah Ziyad bəyə də xoşbəxt eləsin. Mən də Gəncədəki bəyə deyirəm ki, buyursun, gəlsin. İndi Gəncədəki bəy qocuna gələcək, elə bir dəqiqə. Bunlar evliliyi bir oyuncağa döndürürlər. Alo. Alo. Qoşun həmin bəy efirə görək onlar fikirlərində qalırlarmı? Alo. Eşidirəm, normal. Xəqani bəy, burada biraz sizdən sonra söhbət oldu. Bilmirəm, o söhbət sizə nətər təsir elədi? Hə. Hə də sənin sağlığın. Gəlmək qərarından daşınmadın ki? Yox. O axsaqqalı deyil, ona görə demirəm mən. Onun hərəkətinə görə demirəm. Yəni o qədər əzəb əziyyət çəkib yazıq, görsən hiç danışa da bilmir. Qorxur. Yəni siz elə bir, yenə elə sözünüzün üstündə... Qorxu altında yaşayır bu. Aha, sözünüzün üstündə durub gəlirsiniz. Bəli. Oldu. Qoy Fatimənin öz dilindən də işidək. Fatimə, gəlsinmi adam? Əlbəttə ki, gəlsin. Buyursun, gəlsin. Oldu, qadasını alaram, oldu. Fatimə xanıma bir güc verdiniz, bir qüdrət verdiniz. Yəni, doğrudan da üzü güldü. Qoy həmişə elə bu alınsın bir, nə, aranızda nəsə olsa, elə onun üzünü güldürəsən. Bu böyük bir şeydir, valla.